yerdən o da yağışın başını hesabına. İndi biz bununla nətər dolanaq? İmişlinin Orucuzlu kəndində yaşayan Qurbanovlar ailəsi 2 hektardan çox pay torpaqları olmasına baxmayaraq heç nə yetişdirə bilməyiblər. Əkdikləri yonca sahəsi də quruyub, torpağı tikan basıb. Səbəb isə susuzluqdur. Bizim mart ayının 3-də vurduğumuz sudur. Bu ikinci suya simen almışıq da su vurulma. 17-si 5-ci ayda ödəniş eləmişik. Hələ bugünkü günə kimi bizə su gəlib çatmır. İndi bu kətçi yazıq, nə ilə dolansın? Elşən Qurbanov probleminin həlli üçün rəsmi qurumlara müraciət etdiyini desə də, hələ ki nəticəsi olmayıb. Bax, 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 tək-tək qalıb. Yəni bu 2 ay ərzində bu darının təbii ki 1/10-u, 1/3-ü qalar, qalmaz bu yerdə. Arpa yerdi, gördüyünüz kimi, baba arpadır, suz yerdi, tikan falan alıb, mən bunu suara bilməmişəm. Kəndin başqa bir sakini. İyun ayında dənli bitki əkən Kazım Hüseynovun da torpağı susuzluqdan tikanlığa çevrilib. 100-150 manatlıq toxum almışdım. Bir 60 manat, 70 manat traktorda vermişəm malasına. Amma toxum yerdə gözüm baxır, heç yerə bilmirəm. Məmurların özünün 5 hektar, 1000 hektar aliqarxların yeri olduğuna görə bunlar öz yerlərini suvara bilmirlər. Kənd sakinləri avqustun 5-də su probleminə etiraz olaraq Behramtəpə hidroqovşağında aksiya keçiriblər. Su tənzimləyici qurğulara müdaxilə ediblər. Polis və hidroqovşağın rəisi Mirqoca Mirişov məsələyə qarışandan sonra qurğular əvvəlki vəziyyətinə qaytarılıb. Kəndlilərin əsas iddiası bu olub ki, su hidroqovşaqdan düzgün bölünmür və qospon torpaqları deyilən ərazilərə satılır. Amma Behramtəpə hidroqovşağının rəisi Mirqoca Mirişov iddiaları təkzib eləyir. Əlbəttə, zaptı. Bu şeyləri hər rayonun özünün su idarəsi onun istifadə edir. Hansı vaxtlar, hansı günlər, hansı kəndə və hansı qrafikinə verilməyi onlar təyin edir. Və o təyinatla bizə verirlər ki, bu formada bu çoxlara su verir, bu nevənin, bu qrafikinə. Biz onu yerinə yetiririk. Belən və zəkəranında da su idarəsi qalır qrafda, günahkar kimi bizim adımızı hallandırırlar, məsələ bundan ibarət. Onların o apardığı suyu, İmişli su alma istimdən idarəsində şeyləsi soruşdu. Onlar o suyu əkin üçün yox, ancaq saxladıları malqara çatırı. Bu heyvan isə, heyvan hərəkət edir. Pambıq hərəkət eləmir axı, qırıb yerində. Bu heyvanı bir gün burada su varmı, apar 5 gün turanında su olan yeri su vardı, nə? Orucuzlu kəndinə çatacaq suyun qospont deyilən sahələrə verildiyini iddia eləyənlərdən biri də Orucuzlu kəndinin Sudan İstifadəçilər Birliyinin sədri Tofiq Aslanovdur. O bildirir ki, Orucuzlu kəndinə su R5 kanalından gəlir. Hansı ki, bu kanal 3 kəndi su ilə təmin etməlidir. 32-lər, Cəfərli və Orucuzlu. Dediyinə görə, Behramtəpə hidroqovşağından kanala su az verildiyindən, su yalnız 2 kəndə gücünə çatır. O kənd böyükdür, özünə görə heyvan ondan sonra. Malqara dəyişmə, ancaq bu növbəçilik qrafiki gələndə kanala vurur mal heyvan su içsin. Biz axırıcı kəndikiyik, elə bir bizə gəlib çatmır da, onlar götürə bilir, bizə gəlib çatır. Su qutluğu ilə deyirlər bağlıdır. Bizə sonundan ibarətdir ki, elə insanlar ki, məsələn, 500 yeri var, 400 yeri var. Su da elə bir ora yönəldirir məsələn, ona görə də kətlər su alırlar, alırlar da suyu alırlar. Ancaq əhalini, birinci əhalini yola vermək lazımdır, vətəndaşı yola vermək lazımdır. Sakinlər iddia eləyir ki, onların susuz qalmasının səbəbi suyun əhəmiyyətli bir hissəsinin məmurlara bağlı torpaqlara yönəldilməsidir. Dediklərinə görə Araz çayının su ehtiyatlarının ən azı 3-də biri son illər əkin dövriyyəsinə cəlb edilən aqroparklar yerləşən təxminən 40 min hektar əraziyə yönəldilir. Sakinlərin qospont dediyi torpaqlar dövlətin vahid fonduna məxsus torpaqlar hesab olunur. Bu torpaqlar həm fiziki, həm də hüquqi şəxslər tərəfindən müqavilə əsasında icarəyə götürülə bilər. Bir fiziki şəxs 100 hektardan çox dövlət fondu torpağını icarəyə götürə bilər. Kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli bildirir ki, Azərbaycanın təxminən 30 milyard kubmetr su ehtiyatı var və bunun təxminən 13 milyard kubmetr istifadə edilir. Bu suyun da mənbədən götürülən zaman 3,7 milyard kubmetri, suvarmada da bir hissəsi itkiyə gedir və ölkə ərzaq tələbatını yalnız 50%-ni ödəyə bilir. Halbuki ekspertin sözlərinə görə Azərbaycanda bütün sahələri suvarmaq üçün 3,5 milyard kubmetr su kifayət eləyir. Gələn ilk növbədə su, o iyerarxiyaya görə də ən böyük vəzifədə kimdir bu ölkədə? Birinci növbədə onun üçün, onun ailəsi üçün ayrılır.
istənilən rayonda, fərqi yox, hansı rayon olursun, haradan o su götürülürsə, ilk növbədə onlar üçün. Onlar böyük aqroparklar yaradıblar. O aqroparklara verilir su ilk növbədə. Sonra qalan bir hissəsi də yerli məmurlara, deməli mərkəzi məmurlara, məmurların qohumları üçün ilk növbədə onlara verilir. Sonra yerli məmurlar o sudan istifadə edirlər. Əgər qalarsa, o qalan ərazidə də bölgə aparırlar. Digər kənd təsərrüfatı eksperti Akif Nəsirli də ölkədə su ehtiyatlarının düzgün idarə edilmədiyini bildirərək deyir ki, suyun bölgüsü üçün mövcud qanunvericilik yoxdur və ölkədə su qıtlığına qarşı düzgün mübarizə aparılmır. Onun sözlərinə görə məmur təsərrüfatlarının sudan normadan artıq istifadə etməsi, kəndlərin isə kənarda qalması məhsuldarlığı ilbəil aşağı salır. Məsələn, İsrailin 1 milyon hektara yaxın əkinə yararlı torpağı var. Həmin əkinə yararlı torpağı 1,5 milyard kub metr su ilə suvarır və həmin suvarılan torpaqlar hesabına əhalinin kənd təsərrüfatı məhsullarına olan ehtiyacını 95% ödəyir. Orucunu kəndinin sakinlərinin etirazından sonra Avqustun 8-də kəndə bir həftəlik su verilib. Amma bu da sakinləri qane etmir. İndi Orucunu kəndinin sakinləri, o cümlədən Qurbanovlar ailəsi, elektrik enerjisi ilə çalışan su motorlarının hesabına suyu olan ehtiyaclarını ödəyirlər. Ancaq qazandan suyu motorların hesabına, deməli, külək əsdi, qırıldı, qırıldısa, deməli, heyvan, camaq qırıldı.